Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ermənistanda 25 avqustdan etibarən 3 aylıq hərbi təlim toplantılarına start veriləcək. Avropa Birliyi.com xəbər verir ki, bu məlumatı Ermənistan Müdafiə Nazirliyi yayıb. Məlumata görə, qərar avqustun 18-də Ermənistan hökuməti tərəfindən qəbul edilib. Hərbi təlim toplantısının ehtiyatda olan hərbiçilərin bacarıqlarının artırılması məqsədi ilə keçirildiyi vurğulanıb.